Bu ilin yanvar-fevral aylarında Azərbaycanda 42,9 min ton həcmində karbamid istehsal olunub. Bu, 2025-ci ilin ilk 2 ayı ilə müqayisədə 50,7% azdır. Bu ilin martın 1-nə 15,7 min ton hazır məhsul qalığı yaranıb. Xatırladaq ki, karbamid Sumqayıt Kimya Sənaye Parkının ərazisindəki Sokar Karbamid zavodunda istehsal edilir. 2019-cu il yanvarın 16-sında istifadəyə verilən bu zavod il ərzində 435 milyon kubmetr təbii qazdan xammal kimi istifadə etməklə 650-660 min ton karbamid istehsal etmək gücündədir. Qeyd edək ki, istehsal həcminin 70%-i ixrac üçün nəzərdə tutulub. Azərbaycanın Sokar Karbamid zavodu 15-dən çox ölkəyə, əsasən Türkiyə, Gürcüstan, Hindistan, Braziliya, Rumıniya, Bulqaristan, Ukrayna, Moldova, İtaliya və ABŞ-yə karbamid gübrəsi ixrac edir. İxracatın əsas hissəsi Qara Dəniz regionu və dünya bazarlarına yönəlir.